Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Hər vaxtınız xeyir. Əvvəlcə qısa başlıqları nəzər salaq. Zülməramlı kontingentin Qarabağı tərk etmə prosesi yekunlaşır. Müdafiə Nazirliyindən açıqlama var. Ukrayna ordusu Xarkovdakı bəzi yaşayış məntəqələrindən geri çəkildi. Səbəblər və müharibənin təfərrüatı barədə ətraflı birazda. Fransanın müstəmləkə zülmü davam edir. Komendant saatı elan edilən Yeni Kalidoniyada ixtişaşlar zamanı 3 nəfər öldü, yüzlərlə insan yaralandı. Son 5 ildə Azərbaycanda nəqdsiz ödənişlərin həcmində 10 dəfə yaxın artım var. Elektron ödəmə sistemləri ilə bağlı göstəricilərin təfərrüatlarını iqtisadiyyat xəbərlərindən biləcəksiniz. İndi isə təfərrüatları ilə Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya zülməramlı kontingentinin çıxarılması prosesi yaxın vaxtlarda yekunlaşacaq. Bunu jurnalistlərə açıqlamasında Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Anar Eyvazov deyib. 2023-cü ilin sentyabr ayında Azərbaycan Silahlı Qüvvələri tərəfindən həyata keçirilən uğurlu antiterror əməliyyatından sonra artıq missiyanın da fəaliyyətinə böyük ehtiyac qalmadı və bildiyiniz kimi Azərbaycan Respublikası və Rusiya Federasiyasının dövlət başçıları tərəfindən əldə olunan razılığa əsasən zülməramlı kontingentin vaxtından əvvəl missiyası başa çatdırılması və Azərbaycan ərazisini tərk etməsinə qərar verilmişdi. Qərar verilənindən dərhal sonra Müdafiə Nazirinin müvafiq göstərişinə uyğun olaraq kontingentin silah və texnikasının, şəxsiyyətinin və ləvazimatlarının Azərbaycan ərazisindən çıxarılması üçün zəruri texniki və logistik dəstək göstərilmişdir. Hal-hazırda bugün iştirak etdiyimiz tədbirdə zülməramlı kontingentin missiyasını başa çatması ilə əlaqədardır və bugünkü tədbirdə də Azərbaycan və Rusiya tərəfindən yüksək rütbəli zabitlər iştirak edəcəklər, yüksək rütbəli generallarımız iştirak edəcəklər və rəsmi hissəsinin sonunda da Azərbaycan və Rusiyanın müdafiə nazirliklərinin yaradıcı heyəti tərəfindən konsert proqramı təqdim ediləcək. Bəli, proses hazırda da davam edir. Qeyd edildiyi kimi yaxın vaxtlarda proses yekunlaşacaq və bütün bu məsələlər rəsmi mərasimdə qeyd edilib. Məhz bu prosesin, tərk etmə prosesinə həsr olunan proqramın rəsmi mərasimində bu məsələlərlə bağlı məlumat verilib. Bir neçə dəqiqədən sonrası səhv etmirisə artıq konsert proqramı başlamalıdır. Hazırlıqlar gedir. Bu barədə ətraflı məlumatı əməkdaşımız Fidandan alacağıq. Fidan, bizi eşidirsənsə, efirdəsən, buyur, sən eşidirik. Bəli, Azərbaycan bayrağının dalğalandığı Xocalı Hava Limanından xəbər veririk. Bugün Xocalı Hava Limanında Rusiya Federasiyası zülməramlı kontingentinin Azərbaycanın Qarabağ İqtisadi rayonundan çıxarılmasına həsr olunan təntənəli mərasim keçirilir. Mərasimin rəsmi hissəsi artıq başa çatıb. Rəsmi hissədə Azərbaycan tərəfindən Müdafiə Nazirinin birinci müavini, baş qərargah rəisi Kərim Vəliyev iştirak edirdi. Rusiya tərəfindən isə Rusiya quru qoşunlarının baş qərargah rəisi, həmçinin Rusiyanın Azərbaycandakı səfiri iştirak edirdi. 3 ildən artıq vaxta, müddətdə fəaliyyətlərində fərqlənən Rusiya zülməramları təltif edildi rəsmi hissədə. İndi isə gördüyünüz kimi mərasimin ikinci hissəsinə hazırlıq gedir. İkinci hissədə Rusiya və Azərbaycan tərəfinin iştirakı ilə konsert proqramı təşkil olunacaq. Həmin hazırlıq prosesini hal-hazırda görə bilərsiniz. Fürsətdən istifadə edib mən bir az da Xocalı Hava Limanının tarixindən bəhs etmək istəyirəm. Xocalı Hava Limanı 1974-cü ildə inşa edilib və həmin zamanlar Xankəndi Hava Limanı adlanırdı. Çünki Hava Limanı əslində Xankəndi şəhərindən sadəcə 10 km aralıda yerləşir. Lakin Ermənistan tərəfinin Azərbaycan torpaqlarını işğal etməsinin ardınca hava limanda dağıdılaraq fəaliyyəti tamamilə dayandı. Darmadağın edilən hava limanı sadəcə 2011-ci ildə bərpa olundu. Separatçılar tərəfindən bərpa olundu. Təbii ki, burada da bir məqsəd var idi ki, bu məqsədin həyata keçirilməsinə Azərbaycan mane oldu. Azərbaycanın qəti etirazı nəticəsində hava limanı separatçılar tərəfindən istifadəsi qeyri-mümkün oldu. Vaxtilə Serj Sarkisyan öz seçicilərinin qarşısında dayanaraq
Nə olur olsun, Xocalı hava limanı istifadəyə veriləcək demişdi. Çünki Qarabağın əsl sahibi Azərbaycan olmadığına görə Xocalı hava limanının fəaliyyətə başlayıb-başlamamasına da Azərbaycan qərar verə bilməz demişdi. Lakin bugün Xocalı hava limanında dalğalanan Azərbaycan bayrağı Qarabağın əsl sahibinin kim olduğunun həqiqi göstəricisidir. Təbii ki, qürur verici anlar yaşanır və bu anlarda canlı çatdırmağa, birbaşa bağlantılar və reportajlarla ötürməyə davam edəcəyik. Mənim isə hələlik çatdıracaqlarım bundan ibarətdir. Söz yenidən sizdədir. Bəli, bu əməkdaşımız Fidan Şakir qızı idi. Məhz sülhməramlı kontingentin Qarabağdan çıxarılma prosesi ilə bağlı ətraflı məlumatları çatdırdı. Bir daha onu qeyd edək ki, Müdafiə Nazirliyinin açıqlaması var. Yaxın vaxtlarda bu tərk etmə prosesi yekunlaşacaq. Biz isə davam edirik. Azərbaycan müstəqillik tarixində ilk dəfə olaraq BMT-nin müstəmləkə altında olan ölkələr və xalqlara müstəqillik verilməsi haqqında bəyannamənin icrası ilə bağlı yaradılmış xüsusi komitə C24-ün regional tədbirində iştirak edib. Tədbirdə Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin əməkdaşı Fərid Soltanov ölkəmizin 2019-2023-cü illərdə sədrlik etdiyi, hazırda isə üçüncülüyün üzvü olduğu qoşulmama hərəkatında fəal iştirak və verdiyi töhfələrdən söz açıb. Bildirilib ki, Azərbaycan 21-ci əsrdə kolonializmin davam etməsindən və onun yeni təzahürləri meyillərinin artmasından narahatdır. Ölkəmizin dekolonizasiya istiqamətində son illər atdığı addımlar müstəmləkəçilikdən azad olmağa çalışan xalqlarda eləcə də müstəqillik əldə etsələr də, hələ də neokolonializmdən əziyyət çəkən dövlətlər və ərazilərdə Fransanın dənizaşırı ərazilərində böyük inam yaradıb. Tədbirdə C24 komitəsi, o cümlədən komitəyə üzv ölkələr kolonializm və neokolonializmə qarşı mübarizədə Bakı təşəbbüs qrupu ilə əməkdaşlığa dəvət edilib. Dünya gündəminə də nəzər salaq, Fransanın Sakit Okeandakı müstəmləkəsi Yeni Kaledoniyada gərginliyi yüksək həddə çatıb. Arxipelagda yeni seçkilərlə seçici korpusunun genişləndirilməsi ilə bağlı təklif edilən qanun layihəsinə qarşı nümayişlərdə rəsmi Paris zorakılıq tətbiq etdirib. Aksiyaçılar arasında həyatını itirənlər var. Bugün isə Fransa parlamenti ixtişaşlar fonunda müvafiq layihəni təsdiqləyib. Ötən gecə Fransa parlamentində müzakirəyə çıxarılan və Yeni Kaledoniyada yerli əhalinin seçkilərə təsirini azaldan qanun layihəsinə etirazlar ixtişaşlarla nəticələnib. Polis ehtirazçılara güc tədbiq edib. Nəticədə 3 nəfər ölüb, onlarla aksiyacı yaralanıb. Fransanın Ali Komissarı Louis Lefranc ehtirazçılarla mülki müdafiə qüvvələri arasında atışma olduğunu bildirib. Fransanın Daxili İşlər Naziri Gérald Darmanin isə bildirib ki, polis məntəqəsinə basqın cəhdi yaşanıb. Yüzlərlə insan, o cümlədən 100-ə yaxın polis və jandarm yaralanıb. Təhlükəsizlik qüvvələri ixtişaşlar zamanı 140 nəfəri həbs edib. Etirazlara cavab olaraq Fransa hakimiyyəti Numea şəhərində komendant saatı tətbiq edib və kütləvi tədbirləri qadağan edib. Bundan əlavə, spirtli içkilərin satışı və silah gəzdirilməsi qadağan edilib. Məktəblərdə təhsil və beynəlxalq hava limanında uçuşlar növbəti xəbərdarlığa qədər dayandırılıb. Daha sonra Milli Assambleya adadakı güclü zorakılıq və ixtişaşlar fonunda Konstitusiyaya dəyişiklik layihəsini 351 səs lehinə, 153 səs əleyhinə olmaqla qəbul edib. Biz bu qanun layihəsinə təzyiq göstərilməsinə, hökumətin yaratdığı üsula və tətbiq edilən məcburi yanaşmaya görə təəssüflənirik. Yeni Kaledoniyanın tarixini biraz bilməklə, bunun bəlalara səbəb olacağını təxmin etmək üçün xüsusi uzaq görənliyə ehtiyac yox idi. Yeni qanuna əsasən, bundan sonra 10 il Yeni Kaledoniyada yaşayan Fransa vətəndaşları əyalət seçkilərində səs vermə hüququ əldə edəcəklər. Bu qərar adanın 270 min əhalisinin təxminən 40%-ını təşkil edən kanakların müstəqillik axtarışında geriləmə kimi qiymətləndirilir. Kaledoniyalılar Makron hökumətinin onları 1988-ci ildə Kaledoniya ilə bağlı müəyyən edilmiş trayektoriyadan yayındırmaq cəhdlərinə və onun tam süverenliyinə nail olmasına qarşı həyata keçirdiyi müxtəlif manevrlərə etiraz edirlər. Müstəqillik tərəfdarlarının üstünlük təşkil etdiyi Yeni Kaledoniya Kongresi də Fransanı düzəlişi geri götürməyə çağıran qətnamə qəbul edib. Mövcud böhran Fransada seçki siyahılarının dondurulması ilə bağlı parlament müzakirələri fonunda baş verir və qarşıdan gələn dekabr seçkilərinə təsir edə bilər.
Zilnavaz Məmmədova, Ceyhun Vaqifoğlu, ATV Xəbər. Gərginliyin 2 ildir dəyişməz ünvanı olan Rusiya-Ukrayna cəbhəsində yenilik var. Rusiya ilə müharibənin 812-ci günündə ağır vəziyyətlə üzləşən Ukrayna ordusu Xarkovdakı bəzi yaşayış məntəqələrindən geri çəkilməli olub. Xarkovla yanaşı Zaporojyada da daha bir kənd Rusiya hərbiçilərinin nəzarətinə keçib. Prezident Volodimir Zelenski cəbhədəki vəziyyətlə əlaqədar bütün xarici səfərlərini təxirə salıb. Ukrayna ordusu şiddətli döyüşlərə səhnə olan Xarkov vilayətində bəzi kəndlərdəki mövqələrindən geri çəkilib. Silahlı qüvvələrin mətbuat xidməti bu addımın intensiv artilleriya zərbələri və quru əməliyyatlarına məruz qalan Volçansk və Lukyanskdakı hərbçilərin həyatını xilas etmək və itkilərin qarşısını almaq üçün atıldığını açıqlayıb. Bir-birindən 30 kilometr aralı olan və son günlər müntəzəm hücumlara məruz qalan bu iki məntəqə Rusiyanın Belqorod vilayətinə yaxın ərazidə yerləşir. Ситуація в Вовчанську вкрай складна. Vəziyyət çox çətindir. Düşmən Vovçansk şəhərinin küçələrində mövqelər tutur. Bu gün mayın 15-i 2024-cü ildir. Polis Vovçanskdadır. Aktiv döyüşlər davam edir. Son məlumatlara görə Ukrayna ordusu müxtəlif istiqamətlərdə qarşı tərəfin sərhədi keçməsinə müqavimət göstərməkdə çətinlik çəkir. Rusiya Müdafiə Nazirliyi Zaporojye vilayətindəki Rabotino kəndinin, habelə Xarkovda Ukraynalı hərbçilərin tərk etdiyi Lukyansla yanaşı Glubokaya kəndinin də nəzarətə götürüldüyünü açıqlayıb. Artıq 7500-dən çox sakin döyüş bölgəsindən vilayətin eynadlı inzibati mərkəzi Ukraynanın ikinci böyük şəhəri Xarkova təxliyə olunub. Yeri gəlmişkən bu şəhərdə Rusiya silahlı qüvvələrinin hava əməliyyatlarına məruz qalıb. Dron zərbələri nəticəsində bir nəfərin həlak olduğu, 20-dən çox sakinin yaralandığı bildirilir. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Xarkovda ağırlaşan vəziyyət fonunda bütün xarici səfərlərini təxirə salıb. Bir qədər əvvəl onun Portuqaliya və İspaniyaya nəzərə tutulan səfərləri ləğv olunsa da səbəbi açıqlanmamışdı. Ukraynalı hərbçilərin sursa çatışmazlığı ilə üzləşdiyi, ABŞ-dən silah yardımı gözlədiyi bir vaxtda dövlət katibi Antony Blinken isə Kiyevdəki barlardan birində səhnəyə çıxıb. Növbəti dəfə ölkəsinin Ukraynalıların yanında olduğunu deyib, hələ mahnı da oxuyub. Xəzər Əbdüləliyev, Ayşən Əhməd, Orxan Qayıbov, ATV Xəbər. Digər bir qaynar müharibə ocağından da xəbərimiz var. Qəzzada Həmasa qarşı əməliyyatları davam etdirən İsrail ordusu növbəti dəfə qaçqın düşərgələrinə artilleriya və hava zərbələri indirib. Əl-Büreyc düşərgəsində onlarla mülki şəxs həlak olub. Cəbəliyyədə isə intensiv əməliyyatın başladığı elan edilib. İsrail hərbçiləri Cəbəliyə qaçqın düşərgəsinin mərkəzində əməliyyata başlayıblar. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Məqsəd silahlı radikalları və onların hərbi məqsədlər üçün istifadə etdikləri infrastrukturu məhv etməkdir. Gün ərzində İsrail müdafiə qüvvələri onlarla terrorçu bölmələrlə bölgədə intensiv toqquşmalar aparıb və xeyli sayda terrorçunu məhv edib deyə məlumatda bildirilir. Bundan əlavə İsrail ordusu Rəfahın şərqindəki müəyyən ərazilərdə əməliyyatları davam etdirdiyini bildirib. Həmas silahlıları da Qəzzada şiddətli döyüşlərin getdiyini təsdiqləyib. İddia olunur ki, 24 saat ərzində silahlılar İsrailin 4 tankını vurmağa müvəffəq olublar. Cəbəliyə qaçqın düşərgəsində işğalçı qüvvələrin hücumunu dəf edərkən düşmənin 2 zirehli texnikası vurulub. Əliyasin tank əleyhinə mərmilərdən istifadə edilib. Daha 2 ədəd zirehli texnika Rəfah şəhərindən cənub və şərqdə vurulub. Heyət üzvləri arasında ölən və yaralananlar var, deyə məlumatda bildirilir. Ərəb mediası isə İsrail qoşunlarının Qəzzanın mərkəzindəki Əl-Büreyc qaçqın düşərgəsinə hava zərbələri indirdiyi barədə məlumat yayıb. Hücum nəticəsində 40-dan çox mülki şəxsin həlak olduğu bildirilir. İki gün əvvəl İsrail Hərbi Hava Qüvvələrinin intensiv bombardımanlarına məruz qalan Nüseyrət qaçqın düşərgəsində isə dağıntıların təmizlənməsi davam edir. Burada da hücum zamanı azı 40 nəfər həlak olub. Bir çox bina, o cümlədən BMT-nin Fələstinli Qaçqınlara Yardım Agentliyinin yaxın şərqdəki məktəbi dağılıb. Onlarla Fələstinlinin hələ də dağıntılar altında qaldığı güman edilir. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər.
Bu arada İsrail hökuməti BMT Baş Assambleyasının Təhlükəsizlik Şurasına Fələstinin quruma daimi üzv kimi qəbul edilməsi məsələsinə yenidən baxmağı tövsiyə edən qətnaməsini yekdilliklə rədd edib. Bu barədə İsrailin baş naziri Benyamin Netanyahu'nun ofisinin bəyanatında deyilir. Qərarı şərh edən Netanyahu Nazirlər Kabinetinin bunu İsrailin təhlükəsizliyinə təhdid hesab edərək ayrıca Fələstin dövlətinin yaradılmasına icazə verməyəcəyini bir daha vurğulayıb. Mayın 10-da BMT Baş Assambleyası Fələstinlilərin təşkilatdakı hüquqlarını genişləndirən qətnamə qəbul edib. Bundan əvvəl Fələstin BMT-də müşahidəçi statusuna malik idi. İsrail isə 1948-ci ildən təşkilatın tam hüquqlu üzvüdür. Qətnaməyə əsasən Fələstin artıq BMT-nin əlavə imtiyazlarından yararlana bilər. Bundan əlavə Fələstinlilər öz müqəddəratını təyin etmə hüququ qazanacaqlar. Ölkənin seçilmiş xəbərlərinə yenidən qayıdaq. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair dövlət proqramının icrası müzakirə olunub. Biznes mühiti və beynəlxalq reytinglər üzrə komissiyanın əlaqələndirmə qrupunun iclasında 2024-cü il üçün yol xəritəsinin təqdimatı olub, monitoring və qiymətləndirmə sahəsində görülən işlər müzakirə edilib. İclasda dövlət proqramı çərçivəsində yeni qanunvericilik və təşəbbüs layihələrinin özəl sektorun inkişafı iştirakı ilə müzakirəyə çıxarılmasında dair mexanizmin təqdimatı da olub. Azərbaycan Dillər Universiteti beynəlxalq əlaqələrin genişləndirilməsi istiqamətində daha bir uğura imza atıb. Elm Ocağında Belarus Dili və Mədəniyyəti Mərkəzinin açılışı olub. Tədbirdə qeyd olunub ki, mərkəz hər iki ölkənin ictimai-siyasi həyatında, eləcə də universitetlərin elmi-pedagoji fəaliyyətində mühüm əhəmiyyət kəsb edəcək. Bildirilib ki, ötən il Minsk Dövlət Lingvistik Universitetində Azərbaycan Dili və Mədəniyyəti Mərkəzinin də açılışı olub. Которая была успешно реализована в Азербайджане, обязательно станет частью образования. Mərkəzin açılışı da məhz göstərir ki, Azərbaycanda multikultural cəmiyyətdir. Azərbaycanda dövlət siyasətinin bir hissəsidir multikulturalizm. İlk növbədə biz azərbaycanlı tələbələrə Belarus mədəniyyətini, tarixini sevdirməliyik və bizim əməkdaşlar ki, Minsk Dövlət Lingvistik Universitetində çalışır. Orada isə Azərbaycan mədəniyyəti, Azərbaycanın həqiqətini çatdırmaqdır Belarus gənclərə. Biz xalqları, dövlətləri bir-birinə daha da yaxınlaşdırırıq və başa düşürük ki, dil bilikləri və mədəniyyətlər əməkdaşlıqda bütün sahələrdə uğurun ən etibarlı yoludur. Burada təhsil alanlar artıq Belarus dilində ilk sözləri öyrəniblər. Bu mərkəzlər tələbələrin akademik mübadiləsi üçün bazaya çevrilməlidir. Gələcəkdə qarşılıqlı yay məktəbləri də təşkil olunacaq. Mayın 18-i və 19-unda 4 və 6-cı sinif şagirdləri üçün monitoring keçiriləcək. Məqsəd, şagird nailiyyətlərinin yaxşılaşdırılması, bilik və bacarıq göstəricilərinin müəyyən edilməsi, eyni zamanda tədrisin keyfiyyətinin artırılmasıdır. Nəticədən asılı olaraq şagirdlər üçün təlimlər təşkil olunacaq. Bu fikirləri Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin direktoru Eşqi Bağırov bildirib. O həmçinin bildirib ki, müəllimlərin işə qəbulu müsabiqəsi üçün qeydiyyatdan artıq 3000-ə yaxın namizəd keçib. Biz artıq bir neçə əlavə ixtisaslar əlavə etmişik. O ixtisasların hər biri də elan olunub. Burada məqsəd qeyri-pedagoji olub. Bizim bəzi fənlərdən müəllim ehtiyaclarımızın qarşılanması ilə bağlıdır ki, bu əsasən informatika fənnini əhatə edir, təsviri, incəsənət və musiqi fənləri üzrədir ki, burada müəllim ehtiyacı hiss edirik və düşünürük ki, digər pedagoji olmayan ixtisaslardan da bu fənlər üzrə müəllimlərin cəlb olunmasına ciddi ehtiyac var. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü ilə əlaqədar ən yaxşı təqdimat müsabiqəsi qalibləri mükafatlandırılıb. Yarışmaya Azərbaycanın regionlarından 2944 şagird qatılıb. Sonda 90 şagird komissiya tərəfindən qiymətləndirilərək ölkə mərhələsinə seçilib. Onlardan 7-si 1-ci, 11-i isə 2-ci yerə layiq görülüb. 3-cü yerdə 16 şagird qərarlaşıb. Müsabiqə Elm və Təhsil Nazirliyi, Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı, Respublika Komitəsinin birgə təşkilatçılığı ilə baş tutub. Belə bir layihənin olduğunu ilk dəfə eşitdiyim anda elə məktəbdən xahiş elədim və qeydiyyatdan keçdim. Və mənim üçün çox böyük qürur hissidir, eyni ilə xoşbəxtlikdir ki, mən Ulu Öndərin həyat yolunu, onun həm siyasi, həm gənclər üzərində siyasətinə həsr olunmuş bu addımlarının, bu həyat yolunun bir parçası olaraq mən bu yarışda iştirak eləyə bildim.
təhsildə ilk xəbərləri ilə davam edirik. Ölkəmizdə ilk dəfə peşə təhsili sistemində Böyük Britaniyanın təcrübəsi öyrəniləcək. Bu yenilik İqtisadi Zonaların İnkişafı Agentliyinin peşə təhsil mərkəzində tətbiq ediləcək. Artıq peşə təhsil mərkəzi ilə Böyük Britaniyanın müvafiq şirkəti arasında anlaşma memorandumu imzalanıb. Sənəddə əlaqələrin qurulması, tələbələrin və müəllimlərin şirkətin innovativ layihələrinə cəlbi, laboratoriyaların maddi-texniki bazasının gücləndirilməsi və digər istiqamətlərdə əməkdaşlıq öz əksini tapıb. Bu istiqamətdə bizə əməkdaşlığın qurulması, tələbələrin qaynaq işləri, müxtəlif növ üzrə qaynaq sahəsi mütəxəssis kimi hazırlanması, onların sertifikatlaşması, eləcə də müasir standartların, müasir təhsildə tətbiq edilə biləcək yeniliklərin Azərbaycana gətirilməsi, tədris istiqamətində qaynaq sahəsi üzrə müxtəlif təcrübələrin bölüşməsinə imkanlar yaradır. Qaynaqçıların hazırlanması, qaynağın keyfiyyətinin yoxlanılması və bu kursları inşallah birgəlikdə həyata keçsək və çoxlu inşallah tələbələrimiz hazırlansın və beynəlxalq standartlara uyğun və nəhayətdə o tələbələr ki hazırlanıb və imtihandan keçəndən sonra beynəlxalq sertifikatları əldə edib və edə bilsinlər bir mütəxəssis kimin fəaliyyətə başlayıb və fəaliyyət etsinlər. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi və Estoniyanın Digital Nation şirkətinin əməkdaşlığı çərçivəsində rəqəmsal transformasiya üzrə rəhbər təlim proqramına start verilib. Təlimin ilk günü Azərbaycanda rəqəmsal hökumət həlləri, mövcud çağırışlar, rəqəmsal hökumət quruculuğunda Estoniya nümunəsi və hökumət xidmətlərinə texnologiyasının inteqrasiyası kimi mövzuları əhatə edib. 3 gün davam edəcək sessiyalar, həmçinin dataya əsaslanan qərar vermə mexanizmləri, layihələr üzərində komanda işi, beynəlxalq təcrübənin öyrənilməsi və xarici ekspertlərlə əlaqə imkanlarını özündə birləşdirir. Proqramda dövlət orqanlarının 40-dan çox rəhbər nümayəndəsi iştirak edib. Dünyada rəqəmsallaşmanın geniş vüsət aldığı bu günlərdə Azərbaycanda rəqəmsal hökumət quruculuğunu yeni mərhələyə çatdırmaq üçün bu prosesin xüsusi önəmli məqamlarından biri dövlət qurumlarında çalışan IT əməkdaşların koordinasiyalı fəaliyyətidir. Bu fəaliyyəti təmin edə bilmək üçün Rəqəmsal Akademiya çərçivəsində bu tip təlimlərin təşkili xüsusi əhəmiyyət daşıyır. Bu, bizim artıq təşkil etdiyimiz Rəqəmsal Akademiya çərçivəsində ikinci təlimimizdir. Hal-hazırki təlimdə 50-dən çox dövlət qurumuna məxsus nümayəndələr iştirak edir. Bəzən ailə ilə bağlı sosial proseslərin heç də həmişə aydın olmaması bu sahədə ictimai narahatlığı artırmaqla bərabər bəzi problemlər də yaradır. Sosial Tədqiqatlar Mərkəzində 15 may ailə gününə həsr olunan Azərbaycan ailəsi dəyişən və dəyişməyən dəyərlər mövzusunda konfransda sağlam ailə modelinin hüquqi aspektlərindən, bu istiqamətlərin marifləndirmə tədbirlərinin vacibliyindən danışılıb. Tədbirdə mərkəzin ictimai rəy sorğuları əsasında hazırlanan müasir Azərbaycan ailəsi analitik hesabatı təqdim olunub. Qeyd edilib ki, sorğularda müasir Azərbaycan ailəsinin mühüm tərəflərini səciyyələndirən suallara cavab axtarılıb. Və burada biz preventiv tədbirlərin aparılması üçün dəyər üçün demirəm, çox ciddi işlər aparır, çox gözəl işlər aparır. Gələcək siyasət qərarları üçün siyasət qərar verir. Şahı görmədim deyib, su qovuşanda yaramanan, ayran suyuru, diqqət. 15 may bütün dünyada Beynəlxalq Ailə Günü kimi qeyd edilir. BMT-nin Baş Assambleyasının 20 sentyabr 1993-cü il qətnaməsində müvafiq olaraq 30 ildir qeyd edilən bu əlamətdar günün əsas məqsədi ailələrin sabitliyinin, sosial birliyinin və ümumi rifahının dəstəklənməsi, onların üzləşdiyi problemlər haqqında məlumatlılığın artırılması və ailə həyatını yaxşılaşdıran siyasətlərə dəstəyin təşviq edilməsidir. Ailə Günü münasibətilə Azərbaycanda ənənəvi ailə festivalı keçirilib. Dünyada institutlar çoxdur, cəmiyyətlərdə institutlar çoxdur. Azərbaycanda ailə institutunun öz xüsusi yeri var. Yəni ki, biz Avropadan, başqa ölkələrdən fərqləndirən xüsusiyyətlərdən, nüanslardan biri odur ki, bizdə ailə institutuna diqqət yetirilir. Ailədə elə bir münasibət qurmaq lazımdır, elə bir şərait yaratmaq lazımdır ki, hamıya rahat olsun. Yəni, ay bu sənin borcundur, onu eləməlisən, bunu eləməlisən, uşağı sıxıb boğmaq, yoldaşını, nə yoldaşım məni sıxma, boğmaya salmır. Yəni, ailə dəyərləri bizim üçün rahatçılıqdır.
Ailə hər dövrdə inkişafın dayaq nöqtəsidir. Ailə cəmiyyətin uğurlarının mənbəyidir. Sağlam ailə, sağlam gələcək deməkdir. Bu əlamətdar gün ərəfəsində təşkil edilən ailə festivalına bu il 500-ə yaxın iştirakçı qatıldı. Söhbət 150-yə yaxın ailədən gedir. Övladları elə böyünməlisən ki, uşaq nə görürsə valideynlərdən görür. Vətənpərvərlik, hörmət, böyüklərə hörmət. Mən həmişə çalışıram ki, mənim uşaqlar onu götürsünlər. Ailə dəyərlərinin qorunması da ailələrimizə belə maarifləndirici tədbirlərin olması çox önəmlidir. Tutub Azərbaycan olaraq biz tamlığımızı tapdıq. Təbii ki, bizim də evlatlarımızın gələcəyi üçün həqiqətən də bu böyük bir əhəmiyyət daşıyır. Mən ümid edirəm ki, bundan sonra da bizim gələcəyimiz olan gənclərimiz bu qələbəni, bu bütövlüyümüzü, bu müstəqilliyimizi həmişə qoruyub saxlayacaq. Uşaqları sevmək, əyləndirmək, uşaqlarla məşğul olmaq, mənə gəlir uşaqlar üçün də, analar üçün də, atalar üçün də böyük qürurdur. Günün çox vaxtı işdə oluruq, uşaqlara ayırmağa vaxt yoxdur. Belə ailə tədbirləri nə qədər tez-tez olsa, o qədər uşaqlara vaxt ayırarıq, uşağın inkişafı, gələcəyi, dünyaya baxışı artar. Festival çərçivəsində xüsusilə uşaqlar daha çox əyləndi. Onlar üçün 20 çadırda müxtəlif ustad dərsləri və animatorların iştirakı ilə əyləncələr təşkil edildi. Ailəmlə gəlmişəm, milli gəlinciyiləri təkirəm və çox əylənirəm, çox maraqlıdır. Üzümə göşər rəsmi çəkdirmişəm, çox göşəri, çox əylənirəm. Bu festivalda çox əylənirəm. Burada mən öz kuklamı düzəldəcəm, milli kuklamı düzəldəcəm. Bir gün hər şey çox göşərdi, indi gətim çizəcəm, özüm sumka da çizdim. Hər şey çox yaxşıydı, üzümə xaya şey də çizdi. 2024-cü il ölkəmizdə Yaşıl Dünya naminə həmrəyliyi ilə elan edilib. Məhz bu ilin önəmi nəzərə alınaraq festival ekoloji düşüncə ailədən başlayır şüarı adı altında baş tutdu. Ekoloji düşüncə, yaşıl mühit hər mənada nəzərdə tutulur. Həm təbiətin yaşıllığı, gözəlliyi, saflığı, eyni zamanda düşüncənin saflığı və ailə münasibətləri, ailə cəmiyyət münasibətləri hər mənada yaşıl yanaşma bu il bütün tədbirlərin əsas mahiyyətini təşkil edir. Rəngli görüntülərlə yadda qalan festival konsert proqramı ilə davam etdi. Ayşən Cümşudova, Mirəziz Mirəlioğlu, ASTV Xəbər. Sonda isə qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə ASTV Xəbər komandasının bu saata çatdıracaqları bu qədər. Studiyada Vəfa Seyidova idi. Hələlik.